Emin 444 ləqəbiyle tanınan Emin Səfərovun qətli ilə bağlı Bakı Apellyasiya Məhkəməsində növbəti məhkəmə iclası fevralın 22-sində keçirilib. Məhkəmə iclasından sonra Emin Səfərovun anası Məlahət Səfərova və onun hüquqlarını müdafiə edən Mübariz Məsimoğlu Kanal 13-ə açıqlama verib. Mübariz müəllim, bugün növbəti məhkəmə prosesi necə keçdi? Məhkəmə prosesi təxirə salındı. Təxirə salınma səbəbləri qanunverici prinsiplər əsasında həyata keçirildi. Əvvəldən bundan əvvəl deyək ki, xeyli gecikmələr oldu. Yenə də məsələn 11:30-da məhkəmə təyin edilmişsə, qarşı tərəfin yenə də belə deyək ki, səhlənkarlığımı deyək, nə bilim hansı nələri baxımdan yenə də harasa 45 dəqiqə məhkəmə gec başladı. Məhkəmə gec başladıqdan sonra biz əvvəl verdiyimiz apellyasiya şikayətinə sonradan əlavələr vermişdik. Və əlavələr verdiyimizdə qarşı tərəfin vəkili prosessual normalara uyğun olaraq məhkəmə iclasının təxirə salınıb, bu əlavə verilmiş vəsadətin dəlilləri ilə tanış olub ona fikir bildirmə dadını istədi. Söhbət bundan gedir ki, qanunverici baxımından əslində onlar düzgün deyirlər, çünki onların hüquqları pozulmaqla məhkəmə keçirilsə, yəni məhkəmə bugün keçirilsəydi, təqsirlənən şəxsin hüquqları pozulmuş olar ki, bu da kobud qanun pozuntusu, deyək mən bu qanun pozuntusunda məhkəmənin aparılmasını istəmirəm. O səbəbdən də məhkəmə mart ayının 1-nə təxirə salındı. Mart ayının 1-də yenə də, yəni indiki vaxtda məhkəmə keçiriləcək. Təbii ki, prosedur qanunverici normalarına uyğun olaraq bizim vəsadətlərimizi vermək imkanımız olmadı o səbəbdən ki, çünki belə deyək ki, prosedur qayda qanunlara görə məhkəmənin aparılma ardıcıllığı var. Məhkəmə bu aparılma ardıcıllıqla bu məsələləri həll eləməlidir. Hələlik ardıcıllığa uyğun olaraq qarşı tərəfin verdiyi vəsadət verildi və təmin edildi. Mən özüm də onun təmin edilməsinin tərəfdarı idim, çünki təmin edilmədən məhkəmə prosesinin aparılması gələcəkdə çıxarılacaq hökmə hardasa təsir edə bilər. Çünki hansı kim olmasına nasıl olmayaraq təhsillənilən şəxsin hüquqlarının pozulması ilə aparılan məhkəmə işi sonuna çıxarmış qərara təsir göstərir və bu beynəlxalq hüquqla da bunun qarşısı, belə deyək ki, beynəlxalq hüquqda da bu təmin edilir, bizim qanunverici tələblərin təmin olunur. Ona görə mən normal baxıram işin aparılmasına, amma gərginlik var hər iki tərəfdə, yəni gərginlik var. Gərginlik ondan ibarətdir ki, yenə mən keçən səfər dedim, tərəflər arasında təhsillənən şəxslərin görüşünə yenə şərait yaradılır Ədliyyə Nazirliyinin işçiləri tərəfindən və Ədliyyə Nazirliyinin işçiləri tərəfindən yaradılan bu məsələlərə də hesab edirəm ki, biraz aydınlıq gətirilir, çünki artıq onlar da səliqə səhman yaradıblar, o təmasların biraz deməli ki, tamam aradan qaldırılıb. Amma yenə vəkilləri geçir, indi vəkilləri, mən bilirəm, başa düşürəm ki, vəkillərin nə işi olur geçir. Amma burada biraz hesab edirəm ki, əsəblə oynama nöqtələri də var. İclasların təxirə salınması. Yəni qəsdən gecikirlər. Mən indi vallahi dəqiq deyə bilmərəm, imamı da yandıra bilmərəm. Qəsdən gecikir. Demək, bilirsiniz. Proses gedə-gedə gedir, o birisi məhkəməyə gəlir. Amma bunun işin aparılmasına mən hesab edirəm, zərrəcə təsir olmayacaq. Çünki məhkəmə heyəti hesab edirəm ki, qanunverici prinsiplərinə hələlik normal şəkildə tamamilə riayət eləyir və hansı ardıcıllığın aparılmasına tam dəqiq riayət eləyir və bu baxımdan mən məhkəmə heyətinin indiki mərhələyə qədər aparma mərhələsindən razıyam. İndi təbii proseslər olur, prokurorun xəstələnməsi, keçən səfər hakimin birinin xəstələnməsi. Hesab edirəm ki, bu ümumi pandemiya xəstəliklərlə əlaqədar məsələlərdir. Bunlar da aradan qalxılacaq. Mən hesab edirəm ki, mütləq, belə deyək ki, bu proses axıra çatdırılacaq, cinayətkarlar müvəqqəti cəzalandırılacaq və buna tam əminəm. Çünki bunu təqsirkar olmasını sübut eləməkdən ötəridir. Məhkəmə prosesi sübut olunacaq. İki dəfə ikidir. Burada iki vəkil də olmaq lazım deyil, burada iki hakim də olmaq lazım deyil. Adi, elementar, orta, belə deyək ki, savad olmaq. Nəyə əsasən deyirsiniz ki, bu məhkəmə prosesi obyektiv keçiriləcək? Çünki ağır cinayətlərə dair məhkəmədə bilirsiniz ki, qarşı tərəf bəraət verilib. Yəni burada bir obyektivliyi görürsünüz mü? Biz obyektiv nədən deyil? Biz hər məhkəmə iclasından sonra burada demək olar ki, mətbuata açıqlama verir. Bizim verdiyimiz açıqlamanın hər biri dövlət orqanları tərəfindən nəzərə alınmasını mən hiss edirəm. Hansı məsələni qaldırırsa o məsələ lokallaşdırılır, yerində həll edilir. Yəni bu baxımdan mən fikirləşirəm ki, dövlətin özü də bu işin ədalətlə aparılmasının tərəfindədir və bu iş ədalətlə aparılacaq. Çünki bu şeylər olmasa başqa məsələləri mən görmürəm. Hələlik görünmür. Yəni görülən tərəf belə deyək ki, burada orta bir məntiq var, aparılma qayda qanunları var. İndi bu nəticə nə olacaq? O elə başqa məsələdir. Adətən hakimlər işi pozmaq istədikdə o ardıcıllıqları pozurlar. Sübutları təqdim edilməsinə imkan yaratmırlar. O şeylərin araşdırılmasına şərait vermirlər. Amma bizim verdiyimiz vəsadət ki, var idi ki, iş məhkəmə istintaqı ilə aparılsın. Əgər bu təmin edilibsə,
deməli təmin edilsin. Mən hesab edirəm bu əsas məsələlərdən biridir. Əgər bu təmin edilibsə, deməli mütləq araşdırma olacaq. Araşdırma nəticəsində bizə məlum olacaq ki, iş hansı istiqamətə gedir. Çox dəqiq mən hesab edirəm ki, bu işlərdən kənara çıxmaq olmayacaq. Çünki verilmiş suallar, veriləcək suallar da hazırdır. Qarşı tərəfin indiyə qədər etdiyi çıxışlar da, dediyi sözlər də mənə aydındır. Çünki mənə belə aydın olmayan çox şeylər var məsəl üçün. Mən indi anket danıları elan edilir, baxıram. Zaur Yusufovun deyir ki, orta təhsillidir, amma deyir mən zabitəm. Hesab edirəm ki, orta təhsillə ölkədə zabit olmasının özü də çox qəribə bir məsələlərə gətirib çıxardır. Mənim üçün çox şeylər açılır. Mən hüquqşünasam və mən bu cəmiyyətlə baş verməsini çox gözəl dərk edirəm. Bu şeylərin hər deyilən sözün arxasında hansı məntiqin yatmasını, hər edilən hərəkətin arxasında hansı iş proseslərinin baş verməsini dəqiq sezirəm. Dəqiq sezdiyimdən bu qənaətliyəm ki, hələlik məhkəmə heyəti kollegiyası bu işi ədalətlə aparılmasının hər iki tərəfə, təkcə bizim tərəfə yox, prosedur qaydalara riayət ilə aparılmasını hələlik pozmuyor. Mən o pozuntunu görmürəm. Heç bir pozuntu olmadan cinayət prosedur məcəlləsinin tələblərinə uyğun şəkildə işin aparılması təmin edilirsə, deməli burada ədalət prinsipi var. Mən ədalət prinsipindən kənara çıxmağının həmişə əleyhinə olmuşam. Çünki ancaq ədalətli yollar, lap cinayətkar da olsan, lap adam öldürsən belə, lap nə olsan da belə iş ədalətlə həll edilməlidir. Bir cinayət başqa cinayətdən həll edilməməlidir. Ona görə hesab edirəm ki, burada ədalət öz belə deyək ki, təntənəsini elan eləyəcək və ədalətlə də qərar çıxarılacaq. Ədalətdən kənar bir addım istəmirəm. Nə o tərəfə, nə bu tərəfə qarşı ədalətsizcə aparılmamalıdır. Məhkəmə cinayət prosedur məcəlləsinin normalar çərçivəsində aparılmalıdır. Məlahat xanım, prosesin girişindən siz razısınızmı? Narazıyam. Çünki məhkəmə birinci çox yubanır. 10-20-də deyir, məhkəmə başlayır, 12-yə də işləmir. Məhkəmə gedə-gedə bunların vəkilləri gəlmir. Hər səhvdə bir cür bəhanə edilir. İlla ki, zarun vəkili dəfələrlə gedir o birisi prosesə, gəlir inzibatıya gedir, sonra gəlir oturur. Mən çox narazıyam. Məsələn üçün, vəkillər çox yubanır. Mən görürəm ki, məsələn üçün, vəkillər görürəm də oyun oynayır. Şəxsən Zahar Yusufovun vəkili ancaq oyun oynayır. Özü oturur dalda, konvoylardan belə hamısını riblofuq eləyir. Məlahət xanım niyə bu qənaətə gəlir? Çünki Məlahət xanım istintaqdan üzvləri olan proseslərin hamısına baxır və onlara optimoy dad verir, qiymət verir. Çünki Məlahət xanım bu vaxta qədər aldadıla gəlir. Bəli, ağırlardan. İstintaq prosesində, ondan əvvəlki prosesdə elə məsələlər var ki, orada elementar məsələlər istintaq materiallarının içərisinə əlavə edilməyib. Biz onu indi sonradan tapışıq, axtarlıq tapışıq. İndi bunlar məhkəmə zalında deyiləcək. İndi ben bunu ictimaiyyət üçün demirəm ki, bu birbaşa sırf istintaqda araşdırılacaq məsələlər də onlar bir-bir aydınlaşdırılacaq, onlar bir-bir üzə çıxarılacaq. O suallar vasitəsilə, tələb elədiyimiz o sübutlar vasitəsilə biz onları məhkəmədə tam sübuta yetirmək üçün özümüzdən arxaya inir. Yəni bizim vəkillər tamamilə bu işə, deyilək ki, korrekt bir şəkildə hazırlaşıblar. Və mənim də prokurorun bu məsələyə yanaşmasından çox razıyam. Çünki prokuror işini bilən bir peşəkar kimi məsələyə yanaşır və baxıram ki, bizim verdiyimiz vəsatətə də münasibətlər tamamilə yenə də cinayət prosedur məcəlləsinin normalarına istinad edərək çıxışlar eləyir. Yəni prokuror qarşı tərəfi aşağılamaq və yaxud da ki, onun hüquqlarını pozmaq baxımından yox, cinayət prosedur məcəlləsinin verdiyi normalar daxilində hərəkət eləyir. Bu da mənim çox xoşuma gəlir. Belə də olmalıdır əslində. Başqa cür də məhkəmənin aparılması düzgün nəticələr gətirir. Zəlyan məhkəməni proses ədalətlə aparır, amma ləngimələr var. Ləngimələr var. Süni şəkildə ola bilsin ləngimələr var. Amma bu ləngimələri qarşısını almaya da bilər. Məhkəmə prosesi hələlik qarşısını ala bilmir. Çünki birinci ləngimə ondan ibarət oldu ki, bildiyimiz kimi təqsirləndən şəxs Yusufovun ayağında hansısa bir əməliyyat aparılmağından birinci dəfə iş buna görə təxirə salınmışdı. İkinci dəfə hakimlərin biri prokuror özü xəstələnmişdi. Üçüncü dəfə hakimin biri xəstələnmişdi. Yəni üç dəfə proses təxirə salınmışdı. Bu prosesin təxirə salınması prosedur maddi, belə cinayət prosedur maddi məcəlləsinin normalardan biraz kənara çıxmalar olmuşdu. Amma bugünkü məsələdə cinayət prosedur məcəlləsinin normalarının kənara çıxma yoxdur. O səbəbdən yoxdur ki, biz vəsadət vermişik, bizim vəsadətdə qaldırdığımız məsələlərə təqsirləndən şəxsin münasibət bildirmə hüququ var bu 91-ci maddə ilə. Səhvət münasibət tamamilə qorunur. Ona görə onun hüquqları qorunmalıdır. Onun hüquqları pozularaq məhkəmənin aparılması bir hüquqşünas kimi, bir nə bilim, belə bu işləri bilən adam kimi mən hesab edirəm ki, düzgündür. İndi Məlahət xanım ana olaraq bəzi məsələləri hüquqi baxımdan o qədər tutar ki, tam dəqiqliyi ilə qavramır, dərk eləmir. Bu da təbii bir haldır. Yəni yanır, bu istəyir ki, iş bu gün həll olunsun. Amma Məlahət xanımın mənim istəməyimlə iş məsələ bu gündə həll oluna bilmir. Ona görə ki, dövlət bu qanunları qəbul edib, biz həmin qanunlardan hərəkət edirik. Çünki ağırlarda oğlum dəfələrlə belə yubanırdı, dəfələrlə vəkillər xəstə olurdu, dəfələrlə vəkillər gedirdi ora prosesə,
İlham Mahmudov anca məni anladırdı, çəkiliş eləmədi, elqrama vurmaq. Ona görə mən da indi heç Allahdan başqa heç kəsə inanmıram. Elə bala itirmişəm, inanmıram. Adı orada it oğrusunu görürəm, neçə ayı ələbiz xanada yadır. Burada insan ölüb, adam ölüb. Hətta zar bu 15 günün ərzində mənim oğlumu dəfələrlə burada Moskvaya ədəliyir. Mənim özümü ondan pis ədəliyir. Buna heç bir ana dözməz, mənəm dözürəm, məhkəməni dözürəm. Mən ona deyirəm, tək gəlmişəm, gəl. Yine yorsan lotu peçələriyə gəlirsən ardı ucaq. Ancaq mən qadınlığımla 2 il 10 aydır məhkəmi istəyir, ağırlara istəyir bura, tək gəlirəm. Elə kimi də tək gələcəm, ondan əl çəkməyəcəm. Heç nəyə narahat olmuyum. Sizin arxanızda... İnşallah, mən başqa bir sözünüz var. Başqa bir şey deyil. Sizin arxanızda dövlət dayanıb, dövlət bu proseslərin hamısı nəzarətdə aparır. Ona görə kimin nə danışmasına fikir verin, əsəblərinizi sakit saxlayın. Sizi əsəbləşdirməkdən ötəri bunu deyirlər. Dalda oturub, bitti məhkəmə boyu. Amma düzələcək. Hasılı olan kimi, hakim hasılı eləyən kimi, dalda oturub, o, bə, kev elə, nə bilim nə, əski-əski sözə çox danışır. İstəmirəm, hakim buna yol versin. Hakim görür bu, mənə özü hakim dedi ki, bu çox ağır işdir. Bəli, bunu sıfırdan başlayanda burada elə yalanlar üz alıb gedir, heç bilinmir. Açılacaq, açılacaq. İstəyirəm o yalanlar açılsın, mənim vəsadətlərimi qabul eləsin. Oğlumun haqqını istəyirəm, qanı yerdə qalmasın. Gör, nə qədər kriminal hadisələr olur bu Azərbaycanda. Cənab prezidentimə müraciət eləyirəm. Nə qədər kriminal hadisələr olur, cürasız uşaqlar gedir. Körpə-körpə qızlar öldürür, bu kinayı gəlir, çövdə gəzməli döv. Bilməyəm, oğlum öldürür, sabah öbürsünü öldürür, sonra öbürsünü öldürür, sonra öbürsünü öldürür. Qatil bin verir, 1,5 milyon İlham Mahmudova çıxır çölə. O bunlar özümə də təklif olunub. Qatilin çöldə nə işi, qatil səhər gedir oradan, görür, nə qədər adamlar qırılır. Bundan qabaq belə şey yox idi, harada var idi. Səbir olun. Mən yaxşıdır. Sizə minnətdarlığımı bildirirəm. Diqqətə sağladığınız görə bu işi hər iki kanalın nümayəndələri. Avropa ölkəsində belə ola bilməz. Avropa ölkəsində gün ərzində 100 dənə adam qatillər yarana bilməz.